olursa bu sefer o süreç ile bir davinin olacaktı Kürdəmirdən sonra. Çünkü Bərdə cəmaatı Allah'a and olsun, Qurana and olsun, canı boğazına yığılıbdır. Belə icra başçısı olmaz ey kardeş, kurban olum. Bu icra başçısı yok, bu dilənçidir, açıq dilənçi. Bərdə xanım Vidadi Sayev öz səhəbələrinə zülm etməkdə davam edir. Kiminin malqarasını əlindən alır, kiminin torpağını. Axırda da yəqin deyəcək ki, namusunu da ver, qeyrətini də. Hələ ki, Vidadi Sayevə dur deyən yoxdur. Bərdə sakini Turqut Hüseynov da xanın tamahının gödasına gedənlərdəndir. Belə ki, Bərdə xanı Vidadi vətəndaşın həm torpağını, həm də malqarasını əlindən alıb. 1993-cü ildə atam 50 hektar torpaq sahəsi almışdı. Bütün sənədlərimizdə hamısı var, yəni reysirdən çıxarışdan belə. Yəni Vidadi Sayev mənim başıma belə oyunlar gətiribdi. Bu Türk çadırını mən təmizləməyə 350 min manat pul xaçlamışam. Bir gün çağırdı bələdiyyə sədri mənim o şun mallarımız adımı apardı ki Vidadi Sayev istəyir. Elə o malın pulunu mən ala bilmədim. Ona görə bələdiyyə sədri də bütün bu Vidadi Sayevlə araları qarışdırdı. O şun apardığı malların 4 dənə mal aparmışdılar, 2 nəfər idilər. O birisi oğlan gətdi pulu verdi. Şun Ramil Abdullayev də dedi icra başçısına vermişəm, pulu vermirəm. Nəsə bu günləri bu məni çağırdı ki, icra başçısı səni çağırır. Dedi mən prezidentin fərmanını dəyişəcəm Turqut. Sənin yerinə 24 dənə bina tikilir. Bu binaları bura salmamaq üçün sən mənə 15 hektar torpaq verməlisən. Sizdən ümumi torpaq nə qədər idi? 50 hektar. O şun bütün türk çadırını bu cür təmizləyəndən sonra Vidadi gəldi, bura yeyə çıxdı da. Gəldi 3-4 gündən sonra traktorlar saldı, EM uçurtdu, mal fermalarımı uçurtdu. Hansı ki 54 min manada yaxın dəyər var idi onların. Yəni Kənd Sərfəti Nazirliyinin sertifikatı da var. Həmin bax bu gördüyümüz torpaqlara 45 hektar arpa etdim mən. Ramil bir gün dedi ki, sənədlər də götür, icra başı səni çağırır. Bax belə sənədlərimi də əlimdən aldı. Oşum 15 hektarda gəldi, göl düzəltdi. 23 hektarında ayrı adama 90 min manata satıb. Hörmətli prezidentdən xahiş edirəm, heç olmasa məni dinləsin. Bu Vidadini tanısın. Vidadinin o qədər əməlləri var ki, mən ömrü boyu maliyyə vergi idarəsində işləmişəm. Bərdənin demək olar ki, 90% məni tanıyır. Vidadinin əməllərini mən istəyirəm ki, Milli Təhlükəsizlik orqanlarına, prokuratura, baş prokurora, hamısını bildirim. Yəni, məndə məlumat çoxdur. İndi burada mən bunları bir-bir deməklə nəsə olmur, amma yəqin ki, siz özünüz maraqlananda hər şeyi biləsiniz. Sarayı söhdü, gətdi, yıldı orada mənim yerimə, orada tikinti bazarı yarattı. Ondan sonra 4 nömrəli orta məktəbi tikdi, bütün qonşularımız hərəsi 500 dənə, 300 dənə, 1000 dənə kubik aldı oradan. Pulu da Vidadiyə çatır. Əhmədə, Məhmədə satmır ki. Vidadi Sayevə satır pullar. O boyda sarayda bəlkə 1 milyon daş var idi. 30 qəpikdən hamısını satdı. 80 manatdan nasilləri satdı. Vidadi Sayev Bərdəni dağıtmağa gəlir. Gül kimi ulu öndərimizin dostu var idi. Rüstəm Səfərəliyev, onun heykəli vardı, onu söhdürdü. Bu insandır. Bunun gəldiyi günü də çəkin. O televiziyada göstərin. Bu gününü də göstərin. Avaradır. Siqaret əlində elə bir ki, vətəndaşla danışanda da siqareti turlamır bu. Elə çəkiliş salonunda yalandan qoyur qırağa. Bu fırıldaqla, nömrə ilə belə yaşamaq olmaz. Axı bu hökumətə yaraşan adam deyilir. Bərdədə hansı mülkləri var? Hansı mülk? Bax sizin torpağınız zəbt edilib, başqa mülkləri öz adına deyilib. Basilinləri Eldar Əmrahovun adınadır. Bərdədə bəlkə də 400 hektara yaxın torpağı onun əlindən alıbdır.